Gecən xanım, zəhmət olmasa Arifə xanımın nömrəsini atardınız mənə. Yəni mən özü ilə də danışardım. Bunlar mənə yenə də zəng elədi indi. Keyfəsi xahiş edir. Keyfəsi onu çıxartsınlar orada. Çox yəni görünür. Yəni orada baxırlar. Ona görə də çıxartsınlar. Sabahları biz o məsələni danışmışıq deyir. 100% sabahları biz sizinlə görüşüb onu həll edəcəyik. Yəni yalvarırlar. Həqiqətən də yalvarırlar. Yəni bir dənə mənimlə danışsın Arifə xanım, görək nə məsləhət bilir. Yəni onlar da mənə zəng eləyir ki, bəs onu götürsünlər orada. Sabah bu məsələ həll olunacaq da, yəni sabah üçün həll eləyəcəyik. Yəni xanım, mən danışdım. Samirə xanım mənə zəng eləmişdi. Günləri 2 dəfə, 3 dəfə danışdıq. Mən ona dedim ki, mənim uşağımın efir vasitəsilə nə qədər ki pul yığılıb, mən onu sizdən tələb edirəm, məni aldatmışsınız, yollamışsınız Ankara'da Gülhane xəstəxanasına, mənim orada, halbuki orada o əməliyyat olunmur. Mənim uşağıma çox zərər vurmuşsunuz, 1 ildir mənim uşağım əməliyyatdan, müalicədən geçişib, orqanlarına zərər verilib, qarnında da şiş yaranıb. Onunla bağlı mən sizdən şikayət eləmişəm, yəni müsahibə vermişəm, paylaşacağam və gedib lazım gələcək, gedəcəm prezident aparatının qarşısında da öz aksiyamı keçirdəcəm. Yəni belə mən onlara hədə qorxu gəldim. Onların da mənə sözü bu oldu ki, siz gəlin, birinci mənə dedi ki, uşağın babasının nənəsinin yolla gəlsin, Xoşqədəm xanım görmək istəyir. Sonra ikinci dəfə zəng eləyəndə mənə dedi ki, siz gəlin. Onlar gəlməsin, siz gəlin, görüşmək istəyir. Dedim, mən də gəlmirəm, dedim, mənim əsəblərim dedim, yerində deyil. Mən gələcəm, dedim, mənim itirəcəyi bir şeyim yoxdur. Amma gələcəm orada, dedim, mən nəsə əsəbim yerində deyil deyə, mən orada nəsə bir problem yarada bilərəm. Ona görə mən gəlmirəm. Yəni, mən ora gəlsəm daha pis olacaq. Mən ora gəlmirəm, mənim nə qədər bu uşağıma yığılan məbləğ var. Onu toparlayın, gətirin və yazılı şəkildə mənə qaytarın. Onun da sözünü, yəni mən hər onu deyəndə sizə kömək eləyəcək nə qədər lazımdır. Nə? Dedim mən, nə qədər lazım olacaq ki, mənim uşağıma 50-60 min dollar əməliyyat deyilir. Mənim də evimi də satmışam, mən sabahları uşağım əməliyyatdan sonra mən neyləyəcəm? Yəni uşağın dərmanlarını, əlavə dərmanları nə ilə alacağım? Yəni mənim uşağıma yığılan pulu qaytarın. Olan da sözü bu oldu ki, bəs nə bilim şirkətlər var, onlardan gələcəyik, pul alacağıq, nə bilim sonra orada xəstə uşağın eli nəqli olmalı idi, olmayıb, onun pulundan verəcəyik. Dedim, mənim o sizin probleminizdir, mənim onun dəxli yoxdur. Mənim uşağımın yığılan pulunu gətirin, qaytarın mənə. Mənə söz verdi ki, şəxsən özüm gətirib sizə pulu qaytaracağam. İndi inşallah sabah mən də səhər-səhər yığacağam yenə onu. Deyəcəm mənim uşağımın, mən ona demişəm ki, mənə deyib ki, gəlin efirə. Mən ona dedim ki, mən gələ bilmirəm, gəlməyəcəm də. Çünki uşağımın sənədləri ilə bağlı nədir, məşğulam. Uşağın problemləri var, onları o sənədlərlə bağlı məşğulam. Mən ayın 18-inə, 19-una mən getməliyəm. Mənim pulumu çatdırın. İndi sabah da mən zəng eləyəcəm onlara. Deyəcəm ki, həkimlər mənə çağırırlar təcili. Sabaha bir günə mən getməliyəm. Pulumu çatdırın. Özü təqdim edin. Mən Şüfəli İbrahimiz, Şüfəli Ceyhun'un atasıyam. Mənim evladım xəstəlik çəkib. Mən 2022-ci ildə may ayında efirə müraciət eləmişəm Xoşqədəm xanıma. Biz ora efirə çıxdıq. Efir bir paylaşım etdilər bir ərzində məbləği toparlar. Bizim öz şərtimiz də olub, bir paylaşdığımızda da 14 min dolara yaxın pul yığışdı özümüz paylaşdığımız kartda. Biz Xoşxangil öz kartlarını mı paylaşdı? Bəli, 2 dənə kart paylaşdılar, səhv eləmirəmsə. Həmin o karta gəlirdi məbləğlər. Kimin adı nə idi? Səhv Adında birinin. Bəli. O karta yığılırdı. Biz oraya məbləğləri ondan önce məlumatımız o, yəni bilmirdi nə qədər yığılıb. Biz sonra Türkiyəyə yolladı. Getdi Türkiyəyə, Ankara'da Gülhane Xəstəxanasına.
Orada bizim ramza, yəni düzgün malcə, düzgün heç bir şey eləmədilər. Getirdən soqqanı aldılar. Mən olan, yəni çox narazı ki, mənim evladıma heç bir köməliyi eləmədilər. Bildirər, bir yalandan da deyir, bu uşaq yetişir. Bizim uşağımıza heç bir köməliyi eləmədilər. Və biz zərt elədi, qarantı demədiyi üçün Azərbaycana döndük, gəldik. Azərbaycanda da Xoşqədəm xanım təzədən efirə çıxın. Siz təxmin edirsinizmi ki, Xoşqədəm xanım verilişdə bir həftə boyunca nə qədər pul yığardı sizin uşağınızın adına? Bizim paylaşımda, biz ailəlikcən oradaydım. Mümkün deyil ki, bəlkə də orada deyərəm ki, yəni 100 minlər bəlkə də məbləq yığardı. Çünki uşaq babası elə bir ziyyətdədir, yəni. Həqiqətən də o paylaşımlar da var, efirdə də var. Xoşqədəm göstərə bilər həmin o ilə olan paylaşım. O saqqalın əli əsas qapı-qapı pul yığını da yəni çəkilib göstərilə bilər. O insan orada bəlkə də 2000, 300 min bəlkə də pul yığılar. Ancaq biz ona 65 min, bizə yəni o xəstəxana tapdığı üçün 65 min, 60 min civarında barından pul demişdi ki, yığılmalıdır. Sizə pul verib göndərmişdi. Bizim pul vermədi. Bizim öz kartımızda, öz şəxsi kartımızda olan pulu 10.200 dolar puluydu. Onu özümüzlə götürdü, getdi Türkiyəyə. Biz onu təslim etdik. Hər halda bizdən gəldi, aldı. Onu da sizdən aldı. Və Xoşqədəm verməmiş para pul. Xeyr, orada Xoşqədəm xanım heç bir yardım etməmişdi xəstəxanaya. Hətta bizim xəstəxanadamızdan aldığı qandan belə heç bir sənəd verilir ki, bura pul ödənilməyib. Yəni, bəs yığılan pullar? Yığılanlardan orada iş olunmamış. Bizim verilən 14 min dolları o ilə iş edirdilər. Bizə ki, belə dedilər, yəni uşağınız cavab verməyəcək deyə, biz qərar ki, biz Azərbaycana dönək, yəni bizim uşağımız sağalmayırsa, biz niyə əməliyyat edirik? Qayıtdıq, gəldik Azərbaycana, efirə çıxdım. Yəni mənə də Xoşqədəm xanım heç bir pul tələb etmədi. Yəni mənə ki, mənim də öz qohumum olub, mənim xəstə olub, biz sağalda bilmədik, qapı biz də pul yığdıq, neynədik? Uşağınızın gözün qabağında ərimə, baxa, yaşayın. Xoşqədəm xanım da mənə dedi ki, çıx efirdə ki, mən o pulu, mənim adıma yığılan pulu xəstəxanalara verin. Ondan sonra mən sənə o pulu verəcəm. Yəni, mən o puldan sənə köməli eləyəcəm. Ancaq həmin o efirdə mən dediyim sözdən sonra mənə heç bir verilmədi. Siz al eləmi? Bəli, yəni heç bir köməli etmədi. Hətta yəni bir psixoloqa yollamışdı, heç oradan düzgün bizə yardım olunmazdı, get saldılar, heç bir maraqlanmadılar. Biz də yəni heç edə bilmədik. Amma biz bu ondan sonra yəni valideyn, evladımız üçün can verərik, yəni hər bir şeydə satmışıq. Yəni biz evladımız üçün ana dəyər, nə bilim, uşağımızın sənəd yollamışıq, bizim əməliyyat ola bilər. Malcə ilə də sağala bilər. Hal-hazırda bizi Xoşqədəm xanım orada Gülhanə xəstəxanasında cəllatların əlinə aldı və bizi aldatlar bizim pulumuzu, hətta öz pulumu belə oradan zulümlə alıb geri qayda bilir. Yəni, mən bir həftədən 10 gündən sellərdə qaldım, mən otel vasitə deyildim. Mən orada yeri gələndə evdə, mənə vəd etdilər ki, evdə tax siz için hər bir şey olacaq, heç bir şey də olmadı. Nə ev verdim, mən yəni qalmağım üçün heç bir şey. Mən oteldə ayrı qalmaq mümkündür, məsələ bir uşağım. Mən belə də vəziyyət edirəm Baş Prokurorluğun Kamran Əliyevdən, Daxili İşlər Naziri Vilayət Azovdan xahişəm, mənim bu nə baxsın, xahiş edirəm ki, mənim evladım xəstədir, mənim evladımda bir olun imkanı yoxdur. Xoşqədəm xanım mənə aldadı, mənə verdiyi vəhdlərin arasında durmadı və köməli etmədi. Olan yığılan da mənə verdi. Heç köməli eləm, yəni mənə nə 5 min, 10 min heç bir pul verməyib. Bir həftə bunca da sizə efirdə aldı, eləmə? Bəli, bir həftədə inan al ki, orada efirə alsaz, mən o uşağına nə zulumla səyirəm, yəni uşaq deyib, gümüşəm, çıxmışam, gəlmə, yəni uşağı bir də saxlaya bilir, çünki çox narahat. Yəni biz ailəlikcən oradayam ki, həm yesir olmuşduq, yəni həqiqətən, yəni insan evladı lazım deyil, yəni amma o dərəcədə, yəni biz qarda orada xalqdan sağ olsun, əllərlə sürən, yəni sağlar ki, bizə çox köməli elədilər. O pulu artıqlaması yox, bəlkə də deyərək, 100 minlərlə pul yığırlar. O şeydə, nədir? İndi nədir fikriniz? Fikrimiz ki, Xoşqədəm xanıma mən müraciət zəng eləmiş yaxınlarda da zəngəm. Şəxs nömrəsinə zəngəm. Nömrəsi deyərlərsə, nömrəsində. Yəni, ona mən zəngəm öz köməkçi ilə danışmışam, deyib ki, bizim elə fondumuz yoxdur, bizə eləncə bir şey eləyənləri, hesabat verməliyik, yox xəstəxanaya qarşı nə, bizə heç bir şey eləyətmədi.